2015-2016-cı tədris ili üçün məktəblərdə, dərslərdə və dərsliklərdə yeniliklər edilib. Belə ki, artıq 1-ci sinifdən 8-ci sinifə qədər dərslər kurikulum üsulu ilə keçiriləcək. Elə bu səbəbdən də dərsliklər tamamilə yenilənib. Ümumilikdə bu il Şəki məktəblərinə 140-69806 nüsxə dərslik və müəllimlər üçün metodiki vəsait verilib. Dərsliklər, deməli, 4-cü siniflər üçün 39 adda 20095 nüsxə dərslik və dərs vəsaiti, 6-cı siniflər üçün 31 adda 13423 nüsxə dərslik, 8-ci siniflər üçün isə 70 adda 36288 nüsxə dərslik və müəllim üçün vəsait gətirilmişdir. Ancaq yeniliklər təkcə ayrı-ayrı fənlərdə deyil, eyni zamanda yeni dərsliklərin tətbiqi və dəyişdirilməsi ilə də bağlıdır. Məsələn, bir çoxunun maraq göstərdiyi astronomiya fənni dərs yükü ağır olduğundan ayrıca tədris olunmayacaq. Bu fən həyat bilgisi dərsliyində öz əksini tapıb. Digər dəyişikliklərə gəlincə, dərsliklərdə yeniliyi əsasən 4-cü sinifdir, yəni tamamilə təzələnir və 8-ci sinifdə daha çox yeniliklər var. Əvvəlki illər nəşr olunmayan dərsliklər bu il nəşr olmuşdu. Belə ki, həyat bilgisi dərsliyi olmamışdı. İndi bu il nəşr olunur, fiziki tərbiyədir, ondan sonra təsviri incəsənət dərslikləridir. Bunlar yeni dərsliklərdir. Məsələn, coğrafiyalar əvvəllər 8-ci sinif iqtisadi, fiziki coğrafiya nəşr olunurdusa, bu il yalnız bir adda coğrafiya dərsliyi nəşr olunmuşdur. Bu tədris ilində daha bir dəyişiklik isə dərs ilinin müddəti ilə bağlıdır. Dərs müddəti uzadılıb. Dərslər inşallah sentyabrın 15-dən başlanılır və iyulun 14-ünə qədər davam edəcəkdir. Ümumiyyətlə, hər tədris ilində müəyyən dəyişikliklər qeydə alınır. Şagird və müəllimləri isə yeni dərs vəsaitlərinə və yeni sistemə alışmaq qalır. Önəmli olan isə çətinliklərə sinə gərməkdir. Yeni dərs ilində hər kəsə uğurlar diləyi ilə.